أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين سلام و hörmətli müsəlmanlar bugünkü verilişin mövzusu Əhzab surəsinin 7-ci ayəsinin açıqlaması haqqında olacaq. Bu ayədə Allah peyğəmbərlərin Allahla olan əhd peymanından danışır. Biraz mövzumuzu açsaq belə ad veriblər mövzuya ki, peyğəmbərlərin Allahla olan əhd peymanı və peyğəmbərlər qarşısında insanların sədaqəti, dürüstlüyü haqqındadır. Yəni mövzumuz budur. Peyğəmbərlər Allahla bir əhd bağladı. İnsanların peyğəmbərlər qarşısında vəzifəsi nədir? Və hansı öhdəlikləri var insanların? Biz ayəyə baxsaq, ayə bu cürdür, bir geniş bir ayədir. Allah buyurur ki, Bismillahirrahmanirrahim Və iz əxəznə minən nəbiyyim misagahum Peyğəmbər Allah buyurur ki, ey Peyğəmbər, o vaxtı yadına sal ki, Allah Peyğəmbərdən, yəni biz Allah özünə işarə edir, buyurur ki, biz Peyğəmbərlərdən əhd peyman aldıq. Bir zaman Peyğəmbərlərdən biz əhd peyman aldıq. Və minkə və ey Peyğəmbər, səndən də biz əhd peyman aldıq. Və min Nuhin və İbrahim və Musa və İsa ibn Məryəm. Həmçinin səndən sonra, səndən başqa da Nuhdan da, İbrahimdən də, Musadan da, İsa'dan da, Məryəm oğlu İsa'dan da əhd peyman aldıq. Yəni burada bu ayda Allah bütün Peyğəmbərlərdən əhd aldığını və eyni zamanda xüsusi olaraq da böyük Peyğəmbərlərdən, Ulul Azm Peyğəmbərlərin adını çəkər Allah burada. Bizim Peyğəmbəri Nuhu, İbrahim, Musa və İsa aleyhissalam ki, bunlar Ulul Azm Peyğəmbərlərdir. Bunlardan da əhd peyman aldı, ey Peyğəmbər, Allah. Və əxəznə minhum misaqan qəlizə, onlardan çox böyük bir əhd peyman aldıq biz. Bu ayənin açıqlamasında alimlərin arasında təbii ki, bu əhdin peymanın nə olduğu haqqında bir qədər fərqli fikirlər var. Bəzilərinin düşüncəsinə görə, deməli, misal üçün Əllamə Təbətəbayinin düşüncəsinə əsasən, əhd peymanın yeri, məkanı zər aləmidir. Yəni, ruhlar aləmi, Allah insanların, Allah ruhlarını yaradığında insanların, o ruhların olduğu yer və ya fəza, hər halda hər nəymişsə də, ruhların olduğu bir yer zər aləmi adlanır. Əllamə buyurur ki, əhd peyman alınan yer həmin zər aləmidir. Amma bəzi alimlərin düşüncəsinə görə deməli əhd peyman ki Allah Peyğəmbərdən əhd peyman aldı əhd peymanın yeri və ya zamanı Peyğəmbərlərin Peyğəmbərliyə seçildiyi gündür. Yəni nə o vaxt ki Peyğəmbəri, hər bir Peyğəmbəri Allah Peyğəmbərliyə seçdi, həmin gün ondan əhd peyman aldı. Və bu əhd peymanın nə olduğu, nədən ibarət olduğunu anlamaq üçün elə Allah özü Quran-ı Kərimdə bizə işarə edir və buyurur ki, deməli, Ali İmran surəsinin 81-ci ayəsində Allah buyurur ki, əhd peyman elə, yəni Allah ki, peyğəmbərlərin əhd aldı, o əhd nədən ibarətdir buyurur Allah Teala, dinin təbliğ olunmasıdır. Yəni, peyğəmbərlərin boynunda olan vəzifə, Allaha verdikləri söz peyğəmbərlikdən sonra bu oldu ki, ey Allah, biz hər növ çətinliyə, hər növ problemin qarşısında dözəcəyik və sənin göndərdiyin şəriəti, sənin göndərdiyin dini biz söz veririk, insanlara çatdıracağıq. Yəni, insanların əhdi, peymanı Allah qarşısında verdiyi söz bundan ibarət olub ki, dini hər bir şəraitdə şəriəti insanlara çatdıracaqlar. Ona görə də biz baxsaq, Peyğəmbərlərin, eləcə də imamlarımızın həyatına diqqət eləsək, onların həyatını mütaliə etsək, görək ki, onlar hər bir çətinlik qarşısında dik duraraq Allahın göndərdiyi dini və şəriəti insanlara çatdırıblar. Bəzən də görürük ki, onların canı bahasına olsa da, onların övladlarının qətlə yetirilməsi bahasına olsa da, onlar dini insanlara olduğu kimi çatdırmağa çalışıblar. Bu baxımdan biz deyə bilərik ki, peyğəmbərlərin Allahla bağladığı əhd peyman bu olub ki, onlar söz veriblər ki, dini hər bir şəraitdə
hər bir vəziyyətdə insanlara dini olduğu kimi çatdıracaqlar və bunu da ediblər. Yəni, hər bir peyğəmbər, 124 min peyğəmbərin hər biri Allahın onlar üçün göndərdiyi dini insanlara çatdırıblar. Və bu yolda da heç bir zəhməti özləri üçün deməli, bir sədd və ya bir mani hesab etməyiblər. Onlar çalışıblar ki, bu şəriəti olduğu kimi insanlara çatdırsınlar. Biz baxsaq peyğəmbərlərin və ya imamların həyatına baxarıq ki, hətta imamlarımızı və ya peyğəmbərimizi olduğu dərəcədən, olduğu məqamdan yüksək məqama çatdıran insanları da onlar qınayıblar. Məsələn, biz tarixdə baxsaq, Qulat adlı bir dəstə olubdu. Bu Qulat insanlar olublar ki, imamları Allah, nəuzubillah, Allah həddinə çatdırmağa insanların içərisində çalışıblar ki, onları Allah həddinə çatdırsınlar. İmamların məqamını olduğundan daha çox göstərməyə çalışıblar. Və imamların özləri də onlarla mübarizə aparıblar. Onların batil yolda olduğu imamlar üçün aşkar olanda onlar İmamlar onlardan mübarizə ediblər. Misal üçün, biz baxsaq, imamlarımız Müğayirə İbni Səid adlı bir şəxs olubdu. Onun o şəxsin inancı bu olub ki, imamlar, nəuzubillah, Allahla bir dərəcədə və bir məqamdadır. İmamlarımız bu şəxslə mübarizə aparıblar. Yəni, bu Müğayirə İbni Səidlə mübarizə aparıblar, bunun batil olduğunu insanlara çatdırıblar. Yəni, imamların özləri də həyatlarında tarixdə yəni qeyd olunur ki, heç bir zaman yəni özlərinin zərərinə maddi olaraq zərərinə qutaran bir işdə Allahın dinini təbliğ etməkdən heç bir şeydən əsər gəmiblər, hər bir şeyə əl atıblar. Hazreti Peyğəmbər buyurur ki, eləcə də İmam Sadiqdən də eyni hədis var. Buyururlar ki, əgər insan bizim davamçımız olmaq istəsə, Allaha itaat etməklə mümkündür ki, bizim davamçımız olsun. Və ya başqa bir hədisdə var ki, insan Allah bəndəsi hesab olmaz, məgərin ki, insan Allaha tam ibadət etsin, Allaha muti olsun. Bu baxımdan da biz baxsaq, bütün bayaq dediyim ki, peyğəmbərlərin hər biri, imamlarımız da onun kimi, onların vəzifəsi və görəvi və Allahla bağladıqları əhd peyman bundan ibarət olub ki, insanlara Allahın dinini olduğu kimi çatdırsınlar. Və ayənin davamında, deməli Əhzab surəsinin 8-ci ayəsində Allah buyurur ki, və insanlardan qiyamət günündə ki, zahirdə bunlar deyir, biz müminik, iman gətirmişik, həmən insanlardan ki, deyirlər, biz müminik, peyğəmbərlər iman gətirdik, qiyamətdə onların peyğəmbərlər qarşısında olan sədaqətindən, dürüstlüyündən imanının düzgün olub-olmamasından soruşulacaq. Yəni, bugün əgər mən Peyğəmbərə inanıram, müsəlmanam və müminəm, əgər dildə bunu deyə bilirimsə, qiyamətdə mənim bu dediklərimdən sorğu-sual olacaq. Yəni, məndən soruşacaqlar ki, doğrudan da mən Allaha inanırdım, yoxsa yox. Doğrudan da Peyğəmbəri Peyğəmbər kimi qəbul edirim, yoxsa yox. Və qiyamətdə hədislər var ki, insan yalan danışa bilməyəcək. Yəni, onun bədən üzvlərinə Allah əmr edəcək. Dünyada həqiqətən onun imanı nədən ibarət olduğunu, insanın dili qiyamətdə onu açıq şəkildə Allahın qarşısında etiraf edəcək. Bu baxımdan da Allah buyurur ki, dünyada Peyğəmbərə iman gətirdik, Peyğəmbərə inandıq deyənlər ki var, onların bu dediklərinin doğru olub-olmadığı haqqında qiyamətdə onlardan sual soruşulacaq. İnsan namaz qılır, doğrunun namazı həqiqətən Allah qarşısında baş əyərək bu niyyətdə mi qılır, yoxsa göstərmək üçün mü qılır? Oruz doğrudan tuturmu, tutmurmu? İman gətirdim deyir, doğrudan da bunun dili mi deyir, yoxsa həqiqətən qəlbində Allaha imanı var, yoxsa yox? Yəni, necə ki, peyğəmbərlərin Allah qarşısında verdiyi söz var, bağladığı əhd peyman var və bu əhd peyman haqqında Allah onlardan soruşacaq ki, hər biri təbii ki, peyğəmbərlərin hər biri bəyəxt dediyiniz kimi bu əhd və peymanına əməl ediblər. Eyni şəkildə də peyğəmbərlər qarşısında dünyada peyğəmbərlərə inanıram deyənlərdən də Allah qiyamətdə
soruşacaq ki, doğrudan da sizin rəftarınız, davranışınız Peyğəmbər və imam qarşısında sədaqətli olub, yoxsa yox. Biz baxsaq, sədaqət haqqında, dürüstlük haqqında hədislər çoxdur. Mən bir dənə sadəcə hədis deyim bu barədə. Hədis var ki, məsum buyurur, bütün işlərin yaxşıya doğru getməsi, bütün işlərin doğruluğa tərəf getməsi və nəticə verməsi insanın dürüstlüyünə, insanın sədaqətinə bağlıdır. Eyni zamanda da bütün işlərin bədbəxtçiliyi və bütün işlərin pis nəticəsi bağlıdır nədən? Yalana. İnsan yalandan deyə iman gətirdim. Allah Quranda buyurur ki, münafiqlərin bəziləri, yəni insanların içərisində təbii ki, bəzi münafiqlər var idi Peyğəmbərin zamanında da. Onlar buyururlar ki, Peyğəmbər Allahın Peyğəmbəridir. Yəni Allah Quranda buyurur ki, münafiqlər dedi ki, Peyğəmbər, bizim Peyğəmbərimiz Allah Peyğəmbəridir. Allah davamında buyurur ki, onlar yalan deyir. Yəni nə yalan deyir? Peyğəmbərin Peyğəmbər olduğunu yox. Bunların bu dediklərində sədaqət yoxdur. Sadəcə də dillə deyirlər bunu. Sədaqət budur ki, insanın içərisindəki niyyətlə, imanla rəftarı və dilindəki eyni olsun. Əgər bir insanın daxilində iman olmasa, daxilində inanc olmasa, rəftarda zahirdə nə cür olur olsun, onun zahirdəki rəftarı ona bir fayda getirməz. Bu baxımdan da biz baxsaq, hətta alimlərimiz bu sədaqət haqqında, peyğəmbərlər qarşısında insanların dürüst olması haqqında bir çox sifarişlər veriblər. Məsələn, əgər biz baxsaq, mərhum Feyz Kaşani böyük İslam alimlərindən biri olubdu. Allaha çox yaxın olan insanlardan biri olubdu. Buyurur ki, sədaqət və dürüstlük bir neçə dənə nişanəsi var. Yəni, insan əgər Peyğəmbər qarşısında, imam qarşısında imanının və müsəlmançılığının doğru və ya dürüst olduğunu sübut etmək istəsə, o insanda bir neçə xüsusiyyət olmalıdır. Sadiq insanda, imanında sadiq olan insanda bu xüsusiyyətlər olmalıdır. Birinci buyurur ki, danışığı düz olsun onun. Danışanda düz danışsın. Bu sədaqətin, dürüstlüyün ən birinci deməli addımıdır. Danışanda düz danışan insan. İkinci budur ki, niyyəti düz olsun insanın. Qəlbində niyyəti, düşüncəsi düzgün olsun. Yəni, yanlış düşüncələrə insan qapanmasın. Düşüncəsində həmişə doğruluq və dürüstlük olsun. Üçüncü budur ki, insan iradəsi düzgün olmalıdır. İnsan bir şeyi iradə etmək istəsə, bir şeyə cəhd etmək istəsə, onun cəhdi və iradəsi xeyir iş üzərində olmalıdır. Dördüncü buyurur ki, söz verəndə, bir nəfərə söz verəndə o sözünə əməl etsə, bu da dürüst insan sayılır. Əməl etməsə, deməli, bunun dürüstlüyündə, sədaqətində biraz, deməli, problem var. Beşinci buyurur ki, əməldə, insan davranışı əməli, ola bilər bir insanın qəlbi Allaha inanır qəlbən, Peyğəmbərə inanır, amma fərz edə namaz qılmır, oruz tutmur. Deməli, bu insanın da Peyğəmbər və Allah qarşısında sədaqəti bir qədər zəifdir. Namaz qılmaq, Peyğəmbər buyuruyor ki, dinin sütunudur, hər bir şeyin sütunu var, fundamenti var, kökü var. Dinimizin də sütunu, kökü namazdır. Namaz olmasa, köksüz və fundamentsiz bir binaya bənzəyəriz insanın imanı və ya insanın İslamı. Və altıncı buyuruyor ki, insan dindarlığında sədaqətli olmalıdır. İnsan əgər Allah və məxsusən Peyğəmbərlər qarşısında özünün sədaqətli olduğunu sübut etmək istəsə, altıncı sifət budur ki, insanda xüsusiyyəti insan sadiq dindar ola, sədaqətli dindar ola, dindarlığında, din ayinlərində, din işlərində doğru və dürüst ola həqiqətən. Ona görə biz baxsaq, Hazreti Fatimə Zəhra Salamallah Aleyhanın ləqəblərindən biri, ona verilən adlarından biri Siddiqədir. Siddiqə çox-çox düzgün insan, çox-çox düz danışan və çox-çox düz rəftar və əməl edən şəxsiyyət. Belə bir şəxsiyyət olur Fatimə Zəhra. Hər bir sahədə
dürüstlüyün zirvəsində dayanmışdı Fatimə Zəhra sallallahu aleyha. Biz baxsa Fatimə Zəhra həm danışandı düz danışardı, heç bir zaman yalan tarixdə yoxdur ki, yalan danışa Fatimə Zəhra, mümkün deyil. Həmişə düz danışarmış, niyyətində saf imiş, niyyətində düz imiş həmişə. Yəni yanlış bir şeyləri düşünməzmiş. Həmişə niyyəti biz baxsaq dualarında hamımız eşitmiş. Bunu Fatimə Zəhra sallallahu aleyha dua edəndə Həsən və Hüseyin aleyhissalam oyanır və soruşur ki, ey ana, sən insanlara dua etdin. Biz dinləyirik, baxırıq sən dualarında qonu-qonşuya, insanlara, qohumlara dua etdin və özümüzə dua etmədin, öz aləmizə. Fatimə Zəhra buyurur ki, oğlum, birinci qonşu və sonra öz evimizin içi. Yəni, dua edəndə Fatih niyyəti o qədər saf imiş, birinci qonşuları ətrafa dua edərmiş. Və biz baxsaq, iradəsi və s. əməllərdə Fatimə Zəhra sallallahu aleyha nümunə bir xanım olub və sədaqətin zirvəsində dayanmışdır. Ona görə də inşallah diqqət edək, bu ayənin qısa açıqlaması oldu. Yəni, Əhzab surəsinin 7-ci ayəsində Allah buyurur ki, Peyğəmbərimizdən və bütün Peyğəmbərlərdən əhd aldım. O əhd nədən ibarətdir? Ki, siz, ey Peyğəmbərlər, hər bir çətinliyə qarşı, hər bir çətinlik qarşısında daha doğrusu, söz verin ki, dini olduğu kimi insanlara çatdıracaqsınız. Yəni, sizin zərərinizə belə qurtarsa, dini çatdırmaq sizin borcunuzdur. Bu, Peyğəmbərlərin görəv və vəzifəsi idi. Və biz insanların görəv və vəzifəsi Peyğəmbərlərin qarşısında budur ki, biz Peyğəmbərlərin gətirdiyi və bizim Peyğəmbərimizin gətirdiyi İslam dinini, onun şəriətini, əhkamını layiqincə olduğu kimi əməl etməliyik. Ki, qiyamətdə hər bir şeyin, hər bir insanın, hər bir əməli aşkar olar, pərdələr götürürlər, hər bir insanın dünyada etdikləri aşkar olar. Yəni, dünyada insan gizlədə bilər, amma qiyamətdə bunlar aşkar olur. O baxımdan da inşallah çalışaq ki, Peyğəmbərlərin hamısına biz təbii ki biz iman gətirmişik, amma bizim sonuncu Peyğəmbər Hazreti Muhammed Mustafa sallallahu aleyh gətirdiyi din və şəriət bizim üçün əsasdır və biz o şəriətə əməl etməliyik və əməlimizdə, dinimizdə, inşallah imanımızda sədaqətli olmalıyıq və inşallah dürüst olmalıyıq. Allah inşallah bizə yar və yardımcı olsun ki, bu deyilən hədislərə və Quran ayəsinə inşallah əməl etmiş olaq dinimizdə və Peyğəmbərin qarşısında inşallah dürüst və sədaqətli insanlardan olmuş olaq. Və salamu aleykum və rahmatullahi və barakatuhu.